Gəncə şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Emin Bədirov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik vasitə olan heroin aşkar edilib. Polis idarəsinin əməkdaşlarının keçirdikləri digər bir əməliyyat axtarış tədbirləri ilə rayon ərazisində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən Azərbaycan vətəndaşı EC Mustafa saxlanılıb. Onun üzərindən narkotik vasitə olan metamfetamin aşkar edilərək götürülüb. Bundan başqa idarənin ərazi üzrə polis bölməsinin əməkdaşları Teymur Məmmədovu saxlayaraq bölməyə gətiriblər. Onun üzərində keçirilən baxış zamanı aşkar olunan heroin müvafiq ekspertizaya göndərilib. Gəncə şəhər Baş Polis İdarəsinin Nizami rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə rayon ərazisindəki mağazalardan birinə məxsus 16 ədəd taxta lövhəni oğurlamaqda şübhəli bilinən Elnur Cəfərov saxlanılıb. Araşdırma zamanı onun üzərindən qanunsuz olaraq əldə edib saxladığı narkotik maddə olan heroin aşkar olunaraq götürülüb. Dindirilmə zamanı saxlanılan şəxs oğurluq hadisəsini narkotik vasitə əldə etmək üçün törətdiyini etiraf edib. Üstümdə heroin var idi. Cəncəmovun bölündə polislər tutdu. Gətirdi şöbəyə, üstümdən çıxdı. Narkotik maddə əldə etmək üçün oğurluq edən digər bir Gəncə şəhər sakini Nizami rayon polis idarəsinin ərazi üzrə polis bölməsinin əməkdaşları tərəfindən saxlanılıb. Belə ki, əvvəllər məhkum olunmuş Ümbət Axundov müxtəlif vaxtlarda bir neçə şəhər sakininə məxsus telefonları oğurlayaraq satıb. Saxlanılan zaman üzərindən narkotik maddə olan heroin aşkarlanan şübhəli şəxs törətdiyi cinayətləri etiraf edib. Taksidən telefon istəmişəm, danışma adını götürmüşəm, qaçıb aparmışam işte. Aşkar edilən faktlar üzrə Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işləri başlanılıb, faktlarla bağlı araşdırmalar davam etdirilir.